ABŞ prezidenti Donald Trump ölkədə narkotik maddələrin qanunsuz dövriyyəsi ilə mübarizə barədə plan irəli sürüb. Prezident bu plan çərçivəsində narkotik ticarəti ilə məşğul olanlara ən yüksək cəza kimi ölüm hökmünün tətbiq olunmasını təklif edib. Hələlik narkotik vasitələrin ticarəti ilə məşğul olan şəxslərə hansı şərtlərlə ölüm hökmü veriləcəyini dəqiqləşdirməyib, lakin prezidentin bu təklifi ciddi ajiyataj yaradıb. Maraqlıdır. Azərbaycanda narkotik ticarəti ilə məşğul olanlara qarşı cəza mexanizmi hansı formadadır? Bizim cəza sistemində ölüm cəzası, ümumiyyətlə insanın həyatdan məhrum olmasına bağlı hər hansı cəza nəzərdə tutulmamışdır. Bu da təbii ki, bizim cəza sistemimizin nisbətən humanist olmasından irəli gəlir və ümumiyyətlə cəza sistemimiz daha çox o istiqamətdə aparılır ki, islahatlar, dəyişikliklər ki, cəzanın daha humanist formada həyata keçirilməsi ilə insanları islah edib, yenidən cəmiyyətə adaptasiya edib, yenidən cəmiyyətə qaytarmaq. Narkotiklə bağlı, ümumiyyətlə, narkotik vasitələrin istifadəsi, istehlakı, satışı, dövriyyəsi və s. bununla bağlı cinayət məcəlləmizdə ayrıca bir fəsil nəzərdə tutulmuşdur, bölmə var orada. Və burada cinayətlərin törədilməsinə bağlı müxtəlif, yəni, pul cərimə cəzasından tutmuş, ta yuxarı həddi 12 ilə dək. Bu da gedir bizim cinayət məcəlləmizdə ən yüksək cəza hədlərindən biri kimi nəzərdə tutulur. Bu tipli cəzalar yəni təsnifləşdirilib nəzərdə tutulmuşdur. Hüquqşünasın sözlərinə görə cəzaların sərtləşdirilməsi heç də həmişə arzu olunan nəticələrə yol açmır. İndiki qanunvericilikdə ən müxtəlif cəzalar nəzərdə tutulur. Yəni orada əməlin ağırlıq dərəcəsindən asılı olaraq 12 ilədək müddət azadlıqdan məhrum etmə cəzası da var. Müəyyən miqdarda maliyyə cəzası dediyimiz cərimə cəzası da nəzərdə tutulur. Ondan əlavə orada islah işləri var, ictimai işlər cəzası. Yəni bütün demək olar ki, cinayət qanunvericiliyində nəzərdə tutulan cəza növlərinin hamısı o bu əməllərin yəni dərəcəsinin ictimai təhlükəlilik dərəcəsindən asılı olaraq tətbiq oluna bilər hakimlər tərəfindən. Həm də bilirsiniz ki, qanunvericiliyimizdə bizim bu yüngülləşdirici hallarla bağlı məhkəmələrə imkan yaradılır ki, cəza, cinayət qanunvericiliyinin sanksiyasına nəzər tutulmuş cəzadan daha yüngül cəza təyin etsin. Ola bilər şəxs, məsələn, hüquq mühafizə orqanları ilə əməkdaşlıq edir, səmimi peşmançılığı olur və yaxud da törətdiyi əməllə bağlı cinayətin üstünün açılmasında hüquq mühafizə orqanlarına kömək edir. Bu hallarda məhkəmə onlara daha humanist cəzalar təyin edə bilər ki, bu da həmin şəxslərin həm sonrakı dövrdə cinayət törətməsinin qarşısını alır, həm də daha böyük cinayət törətmiş şəxslərin aşkara çıxarılmasına kömək edir. Millət vəkili Aydın Mirzəzadənin fikrincə, narkotik ticarəti ilə məşğul olanlara qarşı Azərbaycanda kifayət qədər sərt cəza mexanizmi işləyir və dövlətin narkotiklərlə mübarizəsi təkcə cəza tədbirlərindən ibarət deyil. Bununla bağlı qanunlarımız kifayət qədər sərtdir və hesab edirəm ki, ömürlü həbs cəzası ən yüksək cəza növüdür. Bu baxımdan ölüm hökmünü Azərbaycanda yenidən tətbiq etməyə ehtiyac yoxdur. Azərbaycanda bu gün sərhəd xidməti, bu gün narkotik ticarətinin qarşısını almaq üçün atılan addımlar ona gətirib çıxardır ki, Azərbaycan bu gün narkotik ticarətdə adı hallanmır. Azərbaycan ərazisindən istifadə etmək demək olar qeyri-mümkün. Niyə qədər gəlib çatır? 2 gün bundan əvvəl gömrük komitəsi 52 kilograma qədər narkotiki saxladı. Bu hamısı göstərir ki, Azərbaycanda bununla bağlı ciddi işlər gedir. Azərbaycanda narkotiklərin qanunsuz dövriyyəsi və narkomanlıqla mübarizə sahəsində dövlət siyasətinin strateji istiqamətləri, narkotik vasitələrin, psixotrop maddələrin, onların prekursorlarının qanunsuz dövriyyəsinə və narkomanlığa qarşı mübarizəyə dair 2013-2018-ci illər üçün dövlət proqramında öz əksini tapıb. Təkcə 2017-ci ilin 9 ayı ərzində narkotiklərlə mübarizə sahəsində hüquq mühafizə orqanları tərəfindən 2373 fakt aşkar edilib. Bu faktlar üzrə qanunsuz dövriyyədən ümumi çəkisi 1.25 kilogramdan çox müxtəlif narkotik vasitələr, o cümlədən 12670 ədəd çətənək yolu, 9 kilograma yaxın güclü təsir edən maddə, 58 kilogramdan çox zəhərli maddə müsadirə olunub. Qeyd edək ki, narkotiklərin ticarətinə qarşı ən sərt cəza Çin və Filippində tətbiq olunur. Bu ölkələrdə narkotiklərin yayılmasının qarşısını almaq üçün ölüm hökmü tətbiq edilir.